Yeraltı təkanla bağlı Azərbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzinin baş direktoru Qurban Yetirmişli də açıqlama verib, izləyək. 5.1 Richter cədvəli ilə maqnitudası olan zəlzələdir. Yəni bu orta güclü belə zəlzələdir. Dərinliyində olduğuna görə əksər rayonlarda silkələnmə hiss olunmuşdu. Yəni götürsək deməli Zakataladır, Şəkidir, Balakəndi, Oğuzdur, sonra Bərdədir, Göyçaydır, hətta Qarabağ zonasında belə hiss olunma o dərəcəsi vardı. Yəni bu nədən əmələ gəlir? O mənada ki, hansı ki o dalğa ki yayılanda, o qırılma boyu ki, hərəkətlər ki var və dərində olduğuna görə bütün rayonların çoxsunda, əksəriyyətində hiss olunmuşdur. Bu səthi olsaydı, yəni 8 kilometr, 10 kilometr, istər-istəməz o binalarda bu müəyyən dərəcədə fəsadlar törədə bilərdi. Sadəcə dərində olanda bu yaxşı haldır, o mənada ki, hiss olma əhatəsi onun geniş olur, ancaq yer üzərində o dağıntılar, fəsadlar demək olar ki, az olur.